Əziz Quran qiraətçiləri, əgər siz də öz səsiniz və nəfəsinizlə Quran sədasının ucalmağını istəyirsinizsə, o zaman Azərbaycanda böyük Quran yarışması olan Quran sədasına qoşulmağa tələsin. Yarışın qaliblərinə dəyərli hədiyələrimiz olacaq. Birinci yer, Ümrə ziyarəti. İkinci yer, Kərbəla ziyarəti. Üçüncü yer isə Məşəd ziyarəti. Əgər siz də Qur'an-ı Kerimi xoş avazla və xoş səslə qiraət edə bilirsinizsə, o zaman bu yarışa qatılmağa tələsin. Qeydiyyat 25 avqustdan başlayır. Qeydiyyat üçün 070 344 51 51 nömrəsi ilə əlaqə saxlayın.